Respublikamız Cənubi Qafqazda öz ordusunu daxili imkanları hesabına hərbi texnika və silah-sursatla təchiz etmək gücünə malik olan yeganə ölkədir. Azərbaycanın hərbi sənaye kompleksi davamlı olaraq təkmilləşməkdədir. Ərazisinin böyük bir qismi düşmən tapdağında olan və müharibə vəziyyətində yaşayan Respublikamızın silahlı qüvvələrinin maddi-texniki bazasını milli məhsullar hesabına daha da gücləndirmək məqsədi ilə 2005-ci ildə Respublika Prezidentinin müvafiq sərəncamı ilə yaradılan Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində silah-sursat və hərbi vasitələrin istehsalının genişləndirilməsi və keyfiyyətinin daha da yaxşılaşdırılması istiqamətində məqsədyönlü tədbirlər həyata keçirilir. Aparılan işlərin nəticəsi olaraq demək olar ki, Azərbaycanın hərbi sənaye kompleksi artıq formalaşıb. Bugün Azərbaycan, Cənubi Qafqazda öz ordusunu daxili imkanları hesabına hərbi texnika və silah-sursatla təchiz etmək gücünə malik olan yeganə ölkədir. Ölkəmizdə son illərdə formalaşan və dinamik templə inkişaf edən hərbi sənaye hesabına hərbi texnika, zirehli maşınlar, pilotsuz uçuş aparatları, atıcı silahlar, müxtəlif növ döyüş sursatları istehsal olunur. 2016-cı il aprel döyüşləri və 2018-ci il Naxçıvanda ordumuzun həyata keçirdiyi uğurlu döyüş əməliyyatları zamanı milli hərbi sənaye məhsullarından geniş istifadə olunmuşdur. Ötən illərdə olduğu kimi bu ildə yeni nəsil silah növlərinin yaradılması və istehsalı ilə bağlı dövlət başçısının verdiyi tapşırıqların icrası istiqamətində məqsədyönlü işlər davam etdirilmişdir. Ölkə sənayesinin dayanıqlı inkişafının təmin edilməsinin əsas istiqamətlərindən olan ixrac potensialının genişləndirilməsi və idxalın yerli istehsalla əvəzlənməsi üzrə nazirlikdə məqsədyönlü işlərə başlanılmışdır. Artıq nazirliyin müəssisələri beynəlxalq bazarlara çıxaraq müxtəlif tenderlərin qalibi olmuşlar. Bu da öz növbəsində istehsal olunan məmulatların keyfiyyətini və beynəlxalq standartlara uyğunluğunu təsdiq edən əsas şərtlərdəndir. Nəticədə müxtəlif növ müdafiə təyinatlı məmulatların ixracı üzrə müqavilələr bağlanmış və icrasına başlanılmışdır. Bugün Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində yaradılan və istehsal olunan müxtəlif növ döyüş sursatlarının, müasir atıcı və artilleriya silahlarının, zirehli texnikaların, xüsusi təyinatlı patrul maşınlarının və digər məmulatların ixracı həyata keçirilir. Hazırda onlarla ölkəyə Azərbaycan istehsalı olan hərbi məhsullar ixrac edilir. 2017-ci illə müqayisədə bu il ixrac edilmiş məmulatların həcmində 9,2% artım olmuşdur. Böyük qürur hissi ilə qeyd edə bilərik ki, Müdafiə Sənayesi Nazirliyi tərəfindən yaradılan və istehsal olunan hərbi təyinatlı məmulatlar Azərbaycan silahlı qüvvələri ilə yanaşı bir sıra xarici ölkələrin ordularının da silahlanmasına qəbul edilir. Vurğulamaq lazımdır ki, istehsal olunan rəqabətə davamlı məhsulların dünya bazarına çıxarılmasına əsas zəmin yaradan amillər Nazirliyin müəssisələrinin beynəlxalq standartlara cavab verə biləcək məhsul istehsal etmək potensialına malik olması və yüksək ixtisaslı kadrlarla təmin edilməsidir. Hazırda Nazirliyə məxsus 20-dən çox hərbi zavodda 1200 adda hərbi təyinatlı məhsul istehsal olunur.